Hollywood'un artık Rusya'ya film satmayacağını işitəndə ümidlerimiz arttı ki, biz de artık kinoları Hollywood'un özünden alacak ve Azerbaycan diline tercüm edeceğiz. Ama deyəsən, bu dəfə də arzumuz gözümüzdə qalacaq. Çünki məlum oldu ki, kino teatrlarımız hazır ki vəziyyətdə Hollywood'un özünə yox, Türkiyədəki distribütörlərə üz tutmağı və filmləri Türk dilində yayımlamağı üstün tutur. Mövzunun davamı Xuraman Əzizovanın süjetində. Rusiya-Ukrayna müharibəsi Azərbaycan kinoteatrlarının işinə də təsirini göstərib. İndi düşünəcəksiniz ki, müharibənin kinoya nə dəxli var? Amma belə ki, məlum sanksiyalar mədəniyyət, o cümlədən kino sahəsindən də yan keçmədi. Amerika Birləşmiş Ştatlarının nəhəng kino şirkətləri olan Disney, Warner Brothers, Paramount və Sony Rusiya film satışını dayandırdı. Məlumdur ki, Azərbaycan kinoteatrları filmləri həmin şirkətlərin Moskvada yerləşən ofislərindən alır. Belə olan halda kinoteatrlarımızın filmləri hardan alacağı sualı yaranır. Üst tutduq paytaxt kinoteatrlarına. Məlum oldu ki, artıq kinoteatrlar Əlimyandıda mərkəz ofislərlə dialoqa başlayıb. Biz onların hər gün video formatda danışıqlar keçiririk və qeyd olunur ki, həmin filmlər Azərbaycanda nümayiş olunsun. Çünki əgər Azərbaycan tamaşaçısı həmin filmi gözləyirsə, bizim də əsas məqsəd həmin filmi dünya premyerası ilə tamaşaçıya təqdim etməkdir. Biz çalışırıq bütün filmləri birbaşa olaraq həmin şirkətlərin özlərindən alaq və filmlər Azərbaycanda dünya premyeraları ilə eyni gündə nümayiş olunsun. Hal-hazırda biz bu variantlara baxırıq. Hal-hazırda studiyalar özləri də onlar çox gözəl başa düşür ki, təkcə Rusiya bazarından yox, onlar həm Azərbaycan bazarından artıq istifadə edə bilməyəcəklər, həm Qazaxıstan bazarından istifadə edə bilməyəcəklər. Çünki rus dilində həmin o Moskvaya gələn filmlər, distribütör mərkəzindən gələn filmlər tək Rusiya yox, həmçinin MDB-nin digər ölkələrində də göstərilirdi. Ona görə də hal-hazırda işlər gedir. Hər şey anidən baş verdiyindən əslində kinoteatrlarda bu məsələnin necə tənzimlənəcəyini hələ tam bilmir. Gözlər isə mərkəzi ofislərə tikilib. Nəhəng şirkətlərin Moskva ofisi MDB məkanındakı böyük tamaşaçı kütləsini itirməmək üçün müxtəlif variantlar səsləndirirlər. Variantların arasında həmin filmlərin, məsəl üçün, Türkiyədən almaq, variantlar arasında ola bilsin ki, distribütör mərkəzi müvəqqəti olaraq Moskvadan digər bir şəhərə, yəni Rusiyadan digər bir ölkəyə keçirsin, o da bir variantlardan biridir. Və hal-hazırda biz gözləyirik ki, distribütör, yəni böyük Hollywood şirkətləri qərar versinlər, ondan sonra da biz nəsə deyə bilərik. Bəs indiyə qədər filmlərə əsasən rus dilində baxmağa öyrəşən tamaşaçı bundan sonra kinoteatrlara gəlib, digər dillərdə nümayiş olunacaq filmlərə baxacaqmı? Azərbaycanda yaşayan insan Azərbaycan dilini bilməlidir. Türk dilini öyrənmək o qədər də çətin deyil, əgər Azərbaycan dilini bilirsənsə. İkincisi, Azərbaycan dilində altı yazılarlı filmlər onsuz da olacaq. Yəni, ola bilsin kimsə desin ki, mən türk dilini bilmirəm, rus dilini bilirəm. Amma istənilən halda Azərbaycan dilində filmlərə baxmağa imkan var. Yəni, adam əgər Azərbaycan dilini bilmirsə, bu artıq bir problemdir. Hal-hazırda isə yəqin ki, rus dili tamaşaçı daha çox onlayn platformalara üz tutmalı olacaq bu filmləri Netflix-də və digər onlayn platformalarda izləmək imkanını əldə edəcəklər. Bundan isə ziyan çəkən əlbəttə yerli kinoteatrlar olacaq, çünki tamaşaçı sayını azaldacaq və hər bir kinoteatr bilet deməkdir, bilet vergi deməkdir, popcorn deməkdir. Belə olan halda tamaşaçıları bir məsələ narahat edir – qiymət. Axı bu arzu olunmaz yeniliklərin kinoteatrların xərclərini artıracağı istisna olunmur. Bu ilk növbədə qiymət artımına, kinoteatrda biletlərin satış qiymətinə öz təsirini göstərəcək. Bunun da səbəbi ondan ibarətdir ki, çünki əgər yerli distribusiya şirkətləri bildiyiniz ki, müəyyən bir şərtlərlə həmən filmləri alırlar və onların üzərinə hansı reklam xərcləri gəlir və digər xərcləri gəlir. İndiki halda əgər bu dublyaj xərclərini də üstə qoysaq, əlbəttə ki, qiymət artımından söhbət gedəcək. Bu haqda hələ heç bir şey deyə bilmərəm. Çünki kinoteatrlar açılan gündən, pandemiyadan sonra baxmayaraq ki, biz 2 il fəaliyyətimiz dondurulmuşdu, dayandırılmışdı. Biz açılışdan 6 ay ərzində qiymətləri qaldırmamışıq. Ola bilər hansı müəyyən 1 manat 50 qəpik bir də cüzi dəyişikliklər olur. Bu dəyişikliklər bizdən alınmaqla olmayan səbəblərdir. Amma gələcəkdə tamaşaçılar inanın bunu hiss etməyəcəklər. Bizə isə qalır nəticəni gözləmək. Ümid edək ki, bəlkə bundan sonra ana dilimiz qala-qala başqa dillərdə filmlərə baxmağa məcbur olmayacağıq.